Bakı Ağır Cinayətlər Məhkəməsində qəsdən adam öldürməyə cəhdə təqsirləndirilən 2003-cü il təvəllüdlü Həsənovun cinayət işi üzrə məhkəmə iclası yekunlaşıb. Xəbər verilir ki, hakim Əhməd Quliyevin sədirliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən İsmailov 8 il müddətinə azadlıqdan məhrum edilib. Bıçaqlanma hadisəsi 2020-ci il sentyabrın 4-ü saat 23:00 radələrində paytaxtın Qaradağ rayonu Lökbatan qəsəbəsi Seymur Orucov küçəsində qeydə alınıb. Qəsəbə sakini yetkinlik yaşına çatmayan 2003-cü il təvəllüdlü Həsənov münaqişə zəmində tanımadığı şəxsi 1981-ci il təvəllüdlü Oleq Yagubekovu bıçaqlayıb, yaralı xəstəxanaya çatdırılıb, onun həyatı xilas edilib. Hadisəni törədən 17 yaşlı Həsənov saxlanılıb. Onun barəsində Cinayət Məcəlləsinin 29.120.2.2-ci qəsdən adam öldürməyə cəhd və 221.3-cü xuliqanlıq maddələri ilə ittiham irəli sürülüb. Həsənov məhkəmədə ifadə verən zaman deyib ki, hadisə zamanı o, Yagbekov sərxoş olub və kriminal avtoritetlər haqqında danışmağa başlayıb. Onun sözlərinə görə zərər çəkmiş, kriminal aləmdə Lotu Quli ləqəbi ilə tanınan azərbaycanlı qanuni oğru Nadir Səlifovu təhqir edib. Buna görə də Həsənov cibindəki qatlanan bıçaqla Yagbekovun boğaz və qarın nahiyəsinə zərbələr endirib. Xatırladaq ki, Həsənovun atası Bayram Həsənov 2010-cu ildə qaynatasını öldürdüyünə görə 11 il müddətini azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Lotu Quli ləqəbi ilə tanınan Nadir Səlifov 20 avqust 2020-ci ildə Türkiyədə qətlə yetirilib. Bakıdakı hadisə onun qətlindən 2 həftə sonra baş verib. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.